Nəfəs bu gündəm gəlsin mənəsə o canlı oxuya bilmir. Amma amma o insanın mahnıları kütləsi var. Yəni düşünürsünüz ki, nəfəs canlı oxuya bilmir? Məsələn, mənlə o çıxıb toyda nə oxuya bilər canlı? Toy aparır amma. Toy apara bilərik. Fonoqramma oxumaq qardaş, toy aparmaq demək deyil. Bir var 500 nəfəri canlı orkestrlə, musiqi ilə idarə eləyəsən. Bir də var mənim qızım da, o da hamısı gəlirlər 40 dəqiqə, yarım saat öz mahnılarını oxuyurlar, gedirlər. Yox, canlı oxuya bilirik. Sadəcə mamamın demək istədiyi yəni mənimlə bir yerdə. Bəli. O baxımdan deyirəm. Demirəm çox yerdə.